istəyirəm və çox narahatam, çünki ailə üzvlərimə görə də narahatam. Belə mən həkimə də gedə bilmərəm. Kimlə, bəlkə əgər bu xəstəlik varsa, Allah uzaq eləsin də. Kimlərsə yoluxdurmaq, bunun lifti var, podyezi var. Vallahi zarafat deyil. Sonra da deyirlər ki, 1700-ə qalxdı. Da qalxacaq da vətəndaşam, oturmuşam evimdə. Gedə bilmirəm heç yerə. Özüm pis yerəm. Təcili yardım gəlməlidir, bir baxmalıdır, yaxma götürməlidir, bir baxmalıdır. Bəlkə İraq olsun, bəlkə doğrudan elə mən COVID-əm, mən gedim rədd olum, gedim qalım bir bağda zadda gedim özümü izolirəm də. Yazıq deyil mənim ailə üzvlərim. Mənim körpəm var, mənim balam var. İşləyə bilmirlərsə, təbib işləyə bilmirsə, səhiyyə naziri işləyə bilmirsə, onda keçsin, cəmaatın həyatı ilə oynamasınlar da. Onda çıxsınlar, getsinlər yerlərində başqa bir insaflı, ürəyində bir əri rəhmi olan bir insan gəlsin də, bu insanların həyatı ilə oynamasınlar. İçmişəm, nə qədər mürəbbəli çay zat da içirəm, uşa teraflonimesil qarışdırıb içirəm. Yenə deyirəm, və dostlar, bəlkə heç mən COVID falan deyiləm, bəlkə qripəm, bəlkə soğuq olub. İndi insanlıq da, indi bir dəfə, iki dəfə xəstələnməliyik də. Amma mən bunu bilməliyəm də. Bəlkə mən xəstəyəm, necə deyir, özün get xəstəxanı. Gedim zarazit olum, zarazit eləyim hamını, bütün virusu yaya gedim. Kasıb gedim 35 manat verim, necə geçsin alsın, test. Gülməli danışırsınız, hər dəfə gərək yoxlamalıdır, hər dəfə də 35 manat verib test alsın bu. Baya hələ, o biri otaqdan hələ də yığırlar. İnansız, hələ də təbibin o qaynar xətti nədir, oranı hələ də yığırlar. Heç kimdə o biri otaqda oturublar, yığırlar. Təcil yardım, ondan sonra təbibin qaynar xətti. Mən artıq özümə samamlı şey nə eləyirəm? Koronavirusda olmasam, uşa bəlkə də o xəstəlik üçün məndə çıxacaq. Ən son xəbərləri Prime Time-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.